Yasamal rayonunda yerleşen İlahiyyət məscidi bugündən etibarən qapadılıb. Cümə namazında xutbə verən məscidin imamı Ceyhun Rüstəmov bildirdi ki, məscidin ərazisində Bakı Dövlət Universitetinin İlahiyyət Fakültəsində oxuyan tələbələr üçün praktiki tədris mərkəzi tikiləcək. Din xadimi məscidə toplaşan şəxslərə müraciət edərək onları ibadət etmək üçün digər məscidlərə getməyə səslədi. Digər məscidlərimizə, şəhərimizdə olan digər məscidləri üz tutalım ki, mən burada bu işdə gedən vaxtım, mərkəz fəaliyyətə başlayana qədər bir müddətlər ola bilər, problemlər ola bilər, sıxıntı ola bilər. Bu müddət ərzində başqa məscidlərimizdə namazlarını davam etdirəcək inşallah.